Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda ailə faciəsi baş verib, Biləsuvarda 2 gün əvvəl keçmiş kürəkəni tərəfindən bıçaqlanan kişi vəfat edib. Ağır bədən xədən xəsrətləri alan 54 yaşlı Azad Almasov bugün xəstəxanada dünyasını dəyişib. Qeyd edək ki, hadisə iyunun 8-də baş verib. Rəsmi məlumata görə, 1989-cu il təvəllüdlü Elşən Şəbiyevin şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı qayınatası Azad Almasova kəsici alətlə xəsarətlər yetirərək onu qəsdən öldürməyə cəhd etməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Biləsuvar rayon prokurorluğunda Cinayət Məcəlləsinin 29.120.1-ci qəsdən adam öldürməyə cəhd maddəsilə cinayət işi başlanıb. Elşən Şəbiyev şübhəli şəxs qismində tutulub.